Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Şotlandiyada 21 yaşlı qız yaxın dostlarının evində dəhşətli hadisə ilə üzləşib. Bir az mətbuat azı istinadən xəbər verir ki, spirtli içkinin təsiri ilə partidən sonra yuxuya gedən gənc 30 ildir tanıdığı ailənin oğlunun təcavüzünə məruz qalıb. 21 yaşlı qız bildirib ki, təcavüz edən gənc onun ən yaxın dostu olub. Qız yuxudan ayılanda paltarsız olduğunu görüb. Dərhal otaqdan çıxan qız vəziyyəti digər dostlarına deyərək kömək istəyib. Polis qıza təcavüz edən gənci həbs edib.